21-ci test tapşırığı belədir. Əks olduğu mövzu vaxtını arzılı tamamlayın. Hayf yoxdur, istimai mövzuludur, Vaqifindir. Durnalar, Zakirin durnalar qoşmasına söhbət gedir. Bu da istimai mövzuludur. Dost yolu bağlanan ümid kəsildi. Bu da Zakirin istimai mövzulu əsərdir. Küsmüşəm Vaqif məhəbbət mövzusundadır. Bu ola bilməz. Bərbax, bu da məhəbbət mövzusu qoşmadır. Bu da olmaz. Əqil yarasaydı bu qəzəldir. Məhəbbət mövzusu aparıcıdır. Yox. Gəlsin, bu da Zakirindir. Vadi Saba söylə mənim yarıma gəlsin misasında başlanan qoşmasıdır. Bu da məhəbbət mövzuludur və nəhayət Y variantı eylər Zakirin müxəmməsidir və istimai mövzulu olan bir müxəmməsidir.